Heyifçi Şuşa'ya gedə bilmədim. Sevinirdim ki, mən orada iştirak elədim. Bizim F dəstəsi ilə M dəstəsi eyni kəndə girməli idi. Əslində, səhv kəndə girdik. Beləli iki kəndi birdən almış oldum. Nə səbəblərə görə hazırlaşa bilmədim. Həm də işləyirdim, 13 yaşımda işləyirəm. Yeddi ay oxudum, hazırlaşdım. İmtihan verdim, 487 bal yığdım. İndi kodlaşdırmışam, kodlaşdırmanın cavabını gözləyirəm. İnşallah ki, yaxşı olacaq. Bu 2002-ci ilin yanvarın 21-i Baş şəhərində anadan olmuşam. 2008-ci ildə 258 nömrəli orta məktəbin 1-ci sinifə daxil olmuşam. 2019-cu ildə bitirmişəm. Məktəb vaxtı mən bir ay falan hazırlaşmışdım. Ondan sonra müəyyən səbəblərə görə hazırlaşa bilmədim. Həm də işləyirdim, 13 yaşımda işləyirəm. 2019-cu ildə mən buraxılış imtihanı verdim, 80 bal yığdım. Blok imtihanına isə girə bilmədim. Vaxtını elə bil kəsitmişdim. Çünki işləyirdim. 2020-ci ilin yanvarın 25-i hərbi xidmətə Naxçıvana yollandım. Oktyabr ayında müharibəyə yollandım, oktyabrın 24-ü. Xüsusi əməliyyatlı əsgər taboruydu. Tabor komandiri gəlib seçsi. Kim könüllüdür, kim könüllü deyil. Hamı yəni qabağa çıxdı. Bir nəfər kimi hamı qabağa çıxdı, heç kim arxada qalmadı. Müəyyən kateqoriyayla seçdilər. Seçdilər və o seçilənlərin içində mən də var idi. Birinci B ilə qana getdik. Səhər sübh tezdən kamazlarla yola çıxdıq. Xocavənddən başladıq. Heç kimin xəbəri yox idi, heç bir kəsin. Heç deməyə də fikirləşmirdim. Yəni, bircə dənə dostum var idi. Yəni, bir dənə ona dedim ki, yəni, sabahlarım mən gedirəm. Mənim ailəm də, yəni, başqaları da ancaq mənim yaralanımdan sonra bildilər mənim müharibəyə getdiyimi. Ki, desəydim, pis olacaqdılar, açığı. Mən F dəstəsinin birinci sağımındaydım. Bizim F dəstəsinin M dəstəsi eyni kəndə girməli idi. Əslində, səhv kəndə girdik. Beləli iki kəndi birdən almış olduq. Bir yerdə getdiyimiz əsgər yoldaşlarımdan mənim prizivim var idi. Əhmədov Əhməd xan, mənim qrup yoldaşım var idi. Əhmədov Rəvan və Əliyev Məhəmməd. Bu üç nəfər şəhid oldu. Allah onlara rəhmət eləsin. Ondan sonra biz 1553 yüksəyinə getdik. Yükümüz biraz təsisatımız ağır idi da. Allah bizə güc verirdi. Bu 1553-də daş altına girməmiş idi. O da çox qayalıq daşlıq yeri idi. Ora çıxdıq. 1553 yüksəyinin təpəsinə çatanda orada ermənilər var idi. Biz amma səssiz yerdik, həqiqətən çox səssiz idik. Ermənilər bizi hiss eləməmişdi. Hərəsi qaçırdı, qaçdı bir tərəfə. Bir dənəsi qumbara atmaq istədi bizə. Gecələrdən biri onu zarif edib vurdu. Qumbara əlində partladı. Yəni tanınmaz hala düşdü də başı falan. Yüksəyin, o birisi tərəfi ermənilər idi. Bizə komanda gəldi ki, 5 metr arayla atəş olunacaq, şok atəşi. Biz mövqeyləndik, mənim yanımda Nəcəf Rusun adlı əsgər yoldaşım var. O da mövqeyləndi. Onun mövqeyləndiyi yer biraz pis idi, yəni biraz elə bir açıqdaydı. Mənim mövqeyləndiyim yer nisbətən yaxşı idi. Komandanı gözlədi və komanda verildi. Atəş açmağa başladıq, şok atəşi. Krat mərmiləri falan atmışdılar, meşə alovlardı, yanırdı. İki darağı mən boşaldandan sonra baxdım, qaz poşərinin arasında quru yarpaq var. Lülə qızar, silahın lüləsi. O yanar da, sonra silah yararsa, bilmiyorum, yəni elə fikirləşdim. Silahı söküdüm, qaz poşərini çıxartdım, yarpağı götürəndə minamet attılar. Münəmmiyyət düz arxamıza düşdü. Nəcəf Ruslanın eyni münəmmiyyətdə yaralandıq. Nəcəf Ruslan biraz məndən pis yaralanmışdı açıqı. Nəsə, bütün silahın detalları torpağın altında qaldı. Sonra özümü itirmədən tez silahları yığdım, silahın detallarını yığdım. Sola baxdım ki, Nəcəf Ruslan mənə baxır, mənə çağırır. Bir dənə başı görsən, fikirləşim ki, münəmmiyyət bunun adamın ağlında çox şey gəldi. Fikirləşim, münəmmiyyət bunun üstünə düşübdü. Həqiqdən biraz yəni ona görə qorxdum da, dedim ki, nəsə olacaq 100%. Onu çağırdım, səs gəlmədi. Yəni başını aşağı qoydu. Ondan sonra müvəqqəti atəşkəs oldu. Gördüm ki, sol ayağımın patinkanın içi istidir. Bildim ki, yəni qəlbə dəyibdir orada. Amma yəni ora baxmadım. Dedim, hələ ki, baxmıyorum, qoy özümü bir damcı yaxşılaşdırayım, yaxşı vədə. Sonra baxaram, özümü itirərəm, qan dövranı sürətlənər, qanaxma güclənər də. Gördüm ki, yaxşıyam, ürək döyüntüm falan yaxşıdır. Gördüm ki, yəni kəsib-kəsib də qəlbə. Şükür elədim, ayağımı falan tərpətdim elədim. Tabağın yuxarısında şah damar var. Şah damarın düz yanında sıyırıb keçdim. Şah damarı yəni kəssəydi, böyük ehtimal qanaxmadan şəhid olacaq. Sağ çinimdə xəbərim yoxdur, ağrı var, amma elə bilirəm ki, daş falan dəyibdi. Yəni, həl al bu ki, o elə bil ki, qəlpə ağaca rekaş edilib, gəlib mənim çinimə giribdi. Sürünə-sürünə arxaya gəldim sanitarın yanına. Silahı götürüb, elə bil ki, əlimdə tutmaq istəyirəm, tuta bilmədim, ucu sol əlimlə götürdüm. Orada ucu gördüm ki, sağ çinimdə, sağ qolumda ucu keyirdə. Sistem falan vuranda, ancaq sol qoluma vururdular. Sağ qoluma vuranda, yəni, çox pis keyir. Dördüncü tağım komandiri var idi.
silahı ona təhvil verdim. Baş etmən Səmədov var idi, bizim tam komandirimiz idi. O cəhət bizə təsəlli verir ki, heç nəyimiz yoxdur falan, hər şey yaxşıdır. Dalından bir dənə minomet atdılar. Yəni hamı çökmüş vəziyyətdədir, bir dənə baş etmən Səmədov ayaq üstə idi, qəlbə onun kaskasına dəydi. Yəni Allahdan Allah həqiqətən şükür ki, onun elə bil üzünə, boynuna dəymədi, onun kaskasına dəydi. Amma travma aldı, yəni şoka düşdü. Maxit Cəfərov var idi və o şoka düşmüşdü. Yüzə bu səslərdən falan. Komanda verildi ki, çök də, yəni minomet atırlar. O da şoka düşmüşdü, heç bir heç nə eşitmirdi. Ancaq ayaq üstə şəhid oldu, Allah rəhmət eləsin. Bizim yəni yanımızda əsgərlər var idi, bizə kömək edirdilər. Təxliyə bizim yanımıza gələ bilmirdi. Çünki biz çox qabaqdaydıq. Həm də çox yüksəkdəydik. Təxliyə çıxmaq üçün gecə saatlarını gözlədik. Nəzə Ruslan qəlbə belindən girmişdi, o mənlə bir yerə təxli oldu. Ermənilər çox qorxaq millət həqiqətən. Biz hara gedirdik, elə bir ermənilər bizdən qaçırdılar. Onlar yəni minamiyyotu çox atırdılar. Minamiyyotun önce səsindən bilirdik, uzağa düşür yoxsa yaxına düşür. Həmlə taboru var idi, bizim elə bir kəndin qabağında biraz açıqlıq ərazidə mövqələnmişdilər. Bir gecə keçirdilər. Səhərsi gün ama ora minamiyyot zərbələri indirməyə başladılar. Dronlarla görürdülər də, diqqət edirdik səsə, hərəkətə. Çünki drone yani o bizim yani hərəkətimizi işıq falan görsə o dəqiqə yani koordinatı verir, ondan sonra minamiyyət zərbələri falan indirməyə başlayırdılar. Ayın birinə kimi oldum, yani biri yaralandım. Heyif ki Şuşaya gedə bilmədim. Sevinirdim ki mən orada iştirak elədim. Amma bir yandan da kədərlənirdim mənim o ətrafımdakılara, olanlara görə. Əsgər yoldaşlarımın da şəhid olması idi. Mənə çox təsir elədi həqiqətən. Zərdabdə yerləşdim. Qəlpə yarası da belədir ki, onu tikiş falan vurmaq olmaz, öz-özünə bağlanmalıdır. Birinci ailəmə zəng elədim. Onların xəbəri yox idi heç sənə təbii ki. Elə bildilər ki, mən Naxçıvandayam, hər şey yaxşıdır. Dedim ki, yəni mən müharibəyə getdim, döyüşdüm, indi yaralandım, Zərdabdayam. Yəni, onu heç gözləmirdilər. Ondan sonra gəldilər yanıma. Arxada həkimlər tutmuş, bütün arxa cəbhədə olanlar. Həqiqətən onların da çox böyük öhdəlikləri var idi. Mənim olduğum xəstəxanalarda bibilər, ana kimi qayğı göstərdilər. Elə bil ki, övladıyam onun. Heç vaxt yadımdan çıxmazdı elə şeylər yəni mənim. O göstərdikləri o münasibət, əlimizə ayağımıza yeri gəlsə yudular. Yəni çox sağ olsun mən həqiqətən. Heç vaxt onları yaddan çıxartmaram, hər dəfə də dilimə gətirərəm. Müharibə bitəndən sonra mən 6 ay da əsgərdə xidmət elədim. İyunun 27-si təzədən təxris oldum. Məsgərdən təxris olundan sonra işləməyə başladım. Sağ olsunlar Qırmızı Ürəklər Fondu. Onlarla tanış oldum, onlara müraciət elədik. Təhsildən söhbət düşdü. Mənə dedilər ki, biz yəni sizi himayəyə götürürük. İşdən çıx, təhsilə başla, oxumağa başla, hazırlar. Yəni mən özüm də istəyirdim, həqiqətən çox oxumaq istəyirdim. Ehtiyaclarımızı qarşıladılar, mən oxudum. 7 ay oxudum, hazırlaşdım, imtihan verdim, 487 bal yığdım. İndi kodlaşdırmışam, kodlaşdırmanın cavabını gözləyirəm. İnşallah ki, yaxşı olacaq. IT üzrə mütəxəssis olmaq istəyirəm, informasiya texnologiyaları. Və mənim bu oxumağımda mənə köməkliyə eləyən çox insan oldu. Və Zahar müəllim Amerikadan mənə laptop göndərdi, institutlara falan dərslərə görə. Elə insan var ki, çox pis yaralanıbdır, məsəl üçün. Elə insan var ki, minamiyyotun vallası onu divara çırpıbdır. Mən yəni onunla özümü bir yerdə tuta bilmərəm. Deyə bilmərəm ki, yəni sən də döyüşmüsən. Belə yəni sənin də xəsarətin var, mənim də xəsarətim var. Sadəcə mən deyə biləcəyim onlardır ki, indi bəlkə də aralarında məndən böyüklər də var təbii ki. Böyüklərə mən məsləhət verə bilmərəm. Düz sadəcə deyə bilərəm ki, heç nə üçün gec deyil. 4 dənə medalla təltif olundum. Şuşanın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, döyüşdə fərqlənməyə görə, bir də Şuzayətə görə medallara təltif olundum. Allah bütün şəhidlərə rəhmət eləsin və onların ailələrinə səbir versin həqiqətən. Yəni şəhidlik həqiqətən çox böyük zirvədir. Yəni onu hər adam nail ola bilmir. Bütün qazilərimizə, veteranlarımıza can sağlığı üstümən bir arzulayıram. Hədəfi oxumaq olanlara uğurlar və inşallah mən də hədəfimi satarım hamı kimi. Hamı da inşallah hədəfini satsın. Belə-belə işlər.